İspaniyanın Santander və Granada şəhərləri turistlərdə daha yaxşı təəssürat yaradıb. İspaniyanın istehsalçılar və istehlakçılar təşkilatının məlumatına əsasən 100 ballıq cədvəl üzrə Santander 87 bal, Granada isə 85 bal toplayıb. Reytingin lideri olan Santander turistləri özünün təhlükəsizliyi, yerli sakinlərin dostcasına münasibəti və qastronomiyası ilə yaxşı mənada heyrətləndirib. Eyni zamanda turistlər buradakı qiymətlərin yüksək olmasından gileyləniblər. Barcelona və Madrid hərəyə 80 bal toplayıb. Bu şəhərlərdə turistləri daha çox nəqliyyat infrastrukturu, əyləncə və alış-veriş cəlb edib. Yeri gəlmişkən, bu meyarlara görə yüksək ballar alan şəhərlər sırasında Bilbao, Sevilla və Valensiya da var.